İdman və əyləncə sevənlər, salam, Sportlike efirdədir. İdmançıların idmandan kənar həyatından sizə Məhsanı və Nərman qızı danışacağım. Real Madridin daxili cərmələrini internetdə yaydılar. Cərmələrin miqdarı pozulan qaydalara görə 250 avrodan 3000 avroya qədərdir. Kral klubunun futbolçularına 5 dəqiqə gecikmə 250, 15 dəqiqədən artıq gecikmə isə 1000 avroya başa gəlir. Səbəbsiz buraxılan hər məşq isə 3000 avro dəyərindədir. Avropa Liqasının ikinci turu çərçivəsində keçirilən Azalkmar Manchester United maçı maraqlı epizodla yadda qaldı. Manchester United'ın boyu 170 cm olan futbolçu Daniel James meydana ondan daha hündür olan yeni yetmə ilə çıxdı. Yeri gəlmişkən, Manchester United bütün turnirlərdə artıq 10-cu maçdır ki, rəqib meydanında qalib gəlir. Bu, qırmızı şeytanların 1989-cu ildən bu yana səfərdə yaşadıqları ən bəxtsiz seriyadır. İranın baş prokurorluğu FIFA-nın qadınlara futbola gəlməyə icazə verilməsi tələbi ilə razı deyil. Muhammed Cəfər bu tələbin düşmənlərin planı olduğunu bildirib. Qeyd edim ki, FIFA prezidenti Gianni Infantino İran millisinin növbəti maçına qadınların da buraxılacağı haqqında dövlətdən zəmanət aldığını demişdi. Blitz suallar rubrikasına qaldığımız yerdən davam edirik. Qonağımız Sumqayıt klubunun futbolçusu Sərtan Taşqın oldu. Özünü təqdim et. Mən Sərtan Taşqın. Sən necə təqdim eləməyimi istəyərdin? Futbolçu kimi. Doğum tarixin? 08-10-1997. Bürcün? Tərəzi. Bürclərə inanırsan? Tərif eləyəndə. Bürcün hansı xüsusiyyətlərini daşıyırsan? Sakit olmağım. Bürcünün ən pis xasiyyəti hansıdır? Əsəbləşəndə özümü saxlaya bilmirəm. Neynirsən əsəbləşəndə? Qışqırıram, cəmaatın üstünə. Həsən sakitləşdirir. Çay. Dəfələrlə izləməkdən bezmədiyim film? Qardan izləvəyət. Film yoxsa kitab? Film. Sonca hansı kitab oxumusan? Pravila Jizni, Zigmund Freud. Hansı filmə baxmısan? Axırıncı dəfə. Adnarzı Qolivudi. Hop, hop. Sən ən çox kim güldürür? Sadiq, yanında Diana. Qarşı cinsdə axtardığın üç özəllik. Dürüstlük, sima, şirin olmağı. Hər zaman səninlə olan üç əşya. Telefon, kışılok, duhi. Hansı ətir istifadə edirsən? Komfort. Nə qədər pulun var? Bankda zadamsın. Var da özümə bəs edir. Harda saxlayırsan pulları? Evdə, şkafda. Ev ünvanın? Bakıxanov, qəsəbəsi. Cibində nə qədər pul var? 70 manat. Sərtən neçə dənə evin var? Harda? Bir dənə. Kimdən yaşayırsan? Anamla. İlk maaşın? $200. İlk maşının? BMW. İndiki maşının? BMW. Hara alırsan? Türk. Instagram yoxsa Facebook? Instagram. İnstagram ünvanı? Sərtan Taşqın. Tez-tez səhvlər eləyirsən? Oyunda hə, tərlədim hemen. Maykama bax, bir dəyəm, bunu necə çıxardım? Gelin təzə marka götürəm, gətirmişəm qısası. Sən neynirsən? Tanıma verdiyin ən bahalı hədiyə. Ucuz hədiyə almıram. Axırıncı dəfə gül almışdım. O da tanımadığım idi. Həyatında neçə qadın var? İki. İki ya da. Zor gündə neçədən. Xanımlar necə tanış olursan? Sosial şəbəkələrdən. Sonca kimin dedikodusunu eləmişsən? Oo. Oo. Bir-bir sayı. Səhv deyirik. Ən çox hansı xasiyyətini sevmirsən? Çox vaxt dəhşət sakit olmağımı. Emosiyalarımı göstərmirəm. Sən ən çox kim tənqid edir? Anam. Boyun? 1.83. Çəkin? 77. Ayağın ölçüsü? 43. 7.6. 42. Son vaxtlar başına gələn ən maraqlı hadisəm. Sadiqlə maşın sürməyimiz. Tərs sürürdü maşın. Yollara tərs gedirdi. Bunlar dimində sonra YPX zadı yəni tutar bizi. İdmançı olmağını istifadə etmirsən? Qayı saxlayanda. Hadi pütüçüm ilə boş olsun. Tutmayayım mən. Arada bir naborot, yəni bunu öyrənəndən sonra daha böyük cərmə yazdılar. Sevgilin var? Yox. Yalan danışmışsan? Danışmışam, çox adama. Danışdığın ən böyük yalan? Bu yaxınlarda nənəmin rəhmətə getməyi. Allah, gidi qadın! Yox! Yox! İlk sevgilin adı? Elif. Bilərəkdən harasa gecikmişsən? Tədbirə. Tipi axırıncı gələndə daha pul olursan. Sevgililəri sən futbolçu olduğunu bilir? Sevgililərim, daha tak bilir. Stadionda futbola VIP-dən yoxsa qapı arxasından baxırsan? Kim istəməz ki VIP-dən baxsın? Olmayanda qapı arxasından baxır. Yaddaşına həkk olunan şərt. Söylməyim. Əsəbləşirəm. Oynaya bilmirsən. Like edin sonra geri almışsan. Olur. Səhv adamı like edəmişəm ona görə əlim deyil. Dostluq atıb sonra geri çəkmişsən. Olur. Tez dönmədi yenə görə. Valideynlərindən sənin problemlərini həll eləməklərini istəmişsən. 16 yaşına kimi hə. İşində yalan danışmışsan.
gecikəndə, probkadayam. Başqa gecikəndə nə olur? Cərimə. Nə qədər? Baxır, yəni neçənci dəfə gecikirsən. Minimum, maksimum. 100 manat əvəz edici komandaya göndərilmək. Məşhur biri ilə eşq yaşamısan? Yox. Məşhur biri ilə eşq yaşamısan? Yox. Zatik? Yox. Tanımadığı insanın avtomobilinə əyləşmişsən? Məşqdən evə qayıdıb saxladılar ki, eyni yolu gedirik, mən də mindim. Yeməkdən sonra barmaqlarını yalamısan? Oyda, pıstayan. Kimi döymüsən? Tanımarsın. Nə demək istəyirsən buradan döydüyün insana? Bağışlayın da. Əcəb olmuşsan. Sonca nə vaxt döyülmüsən? 10 il qabaq yəqin. Perva paslenyo draka. Baş məşqçiyə əsəbləşmişsən? Əsəbləşmişəm. Yəni vaxtından tez oyundan çıxartdığına görə. Buradan baş məşqçiyə nə demək istəyərdin? Səni oyundan tez çıxardan baş məşqçi. Demək istəyirəm ki, etomiyacılı işə sinir. Bəs indiki baş məşqçiyə nə demək istəyərdin? İnşallah bu il yaxşı nəticə əldə eləyərik. Qara Qarayev yoxsa Qabalar Ramazanov? Yəni indi küstürmək istəyirsiniz məni ki, məsələn? Qara Qarayev. Səlahət Ağayev yoxsa Kəmran Ağayev? Məsələn, Kəmran Ağayev. Kərim Cinyev yoxsa Coşqun Cinyev? Coşqun Cinyev. Tuşu yoxsa dönər? Dönər. Verdiyim sualların hamısını düzgün cavablandırmısan? Bəli. Ürəyində qalan söz. Yaxşı olar. Bugünlük bu qədər. İdmanda baş verən maraqlı hadisələrdən sizə Məysanubər Nərmanqızı danışdım. Hələlik.